Salam dostlar, necəsiniz? Bu günləri biz sizinlə iPhone-u necə yoxlamaq lazımdır ona baxacağıq. Çünki çoxları çoxları yəni iPhone aldıqda marağını tikə onlara yəni nə qədər iPhone hansı ölkə buraxıb, orijinaldır, orijinaldır, nə qədər vaxt istifadə olunub, siftdə harda, yəni bu telefon buraxılıb Olağım səhifə ağlandırmaq üçün Apple-ın belə bir saytı var. t go verify. gördüyünüz kimi bir də qalanı görsə apple.com. Orada daxil olursunuz, ingilis olur, yəni rus dilində avtomatik bir dənə xat qo vuruda yazmaq olur. Deməli, ruskin, rus dilindən daxil olmaq üçün də tur. Belə bir saytdır rus dilində daxil olacaq ki, həm app yüklədikdən sonra vur u şarası halında Google-da belə yazırsınız. Yəni gəlib çıxır, daxil olursunuz. Burda siz deməli həmin saytda siz deməli yazırsınız seriya nömrəsi, IMEI kodu. Deməli IMEI kod nədir? Seriyanın nömrəsi, IMEI kodu. O digər telefonlarda olur IMEI kodlar, onlarda yenə rəqəmlər. Deməli IMEI kod ən deyə bilmir olar ulduz diye 06 diye yes. Yəni yığsaz çıxır və yaxud da telefonun özündən stroklanı daxil olub parametrlərindən də görmək olar ondan əlavə. E, burada isə aşağıda vidit kod burda siz də yəni kapça olacaq. Bu kapça bu kapçanı bura yazırsınız gördüyünüz rəqəmləri və protoşit burası. Orda isə avtomatik indi məndə iPhone yoxdur iPhone olanlar eləyəcək. Ola bilər ki, göstərməsə, görə ki, garanti müddəti keçibsə telefon onu da göstərməyə bilər. Onu bilin. Və telefon nə vaxt hansı ölkədə buraxılıb, hansı vaxt xoda düşüb, bunlar hamısı, yəni parametrlər çıxacaqsa, sizin aldığınız telefonun markası ilə orada göstərilən telefon markası da çıxacaq. Məsələn, iPhone 11 Pro və ya iPhone 11 və ya iPhone 12 Pro və sair. Tam ki siz almışam, mən almışam, məsələn, iPhone 12 tamki. Amma ML kodda yazanda mənə gəlib çıxacaq iPhone 11 məsələn. Deməli bu yalançı telefondur. Sizin aldığınız telefon markasına uyğun olmalıdır e, və hansı ölkə buraxılıb və sair haqqında məlumatlar olacaq. Uşaqlar bunu bilmirdi deyənə, yəni bu barədə video yazdım. Diqqətinizə görə çox-çoxluğum gələn videolara keçərəm eləlik.